Değerli dostlar, Tovuz rayon xəstəxanasındayıq, mərkəzi xəstəxanadayıq. Artıq bir saatdir ki, xəstəmizin vəziyyəti pisləşibdir. Tovuz rayon mərkəzi xəstəxanası vətən müharibəsi qazilərinə tibbi müdaxilə etmək üçün həkimin tapılmaması məsələsinə münasibət bildirib. Tovuz rayon mərkəzi xəstəxanasının baş həkimi Mahirə Quliyeva Tovuz xəbərin sorğusuna cavab olaraq bildirib ki, bazar günü növbətçi həkimin biri reanimasiya şöbəsində, digəri isə təcili yardım şöbəsində olub. Həmin vaxtda həkimlər xidmət yerində olublar, onlar xəstəyə lazımi yardım göstəriblər. Həmin gün qaziyə baş çəkmək üçün digər döyüş yoldaşları da xəstəxanaya gəlib. Təəssüf edirik ki, həmin qazilərdən birinin də vəziyyəti anidən pisləşib. Tərəfimizdən ziyarətçi qazimizə də həm stasionar, həm də ambulator yardım olunub. Qazimizin birində dərin psixonevroloji problemlərin olduğu müəyyənləşdirilib. Odur ki, vətən müharibəsi iştirakçımızın bir nömrəli Respublika Psixiatriya xəstəxanasına göndərilməsi tövsiyə olunub. Lakin qazinin atası övladının həmin xəstəxanaya göndərilməsinə icazə verir. Hazırda həmin şəxslərin müalicəsi aparılır. Qazinin ixtisaslı xəstəxanaya göndərilməsi tövsiyə olunur deyə baş həkim əlavə edib. Bu da obrisi qazimizdir. Hal-hazırda vəziyyəti normallaşıbdır. Özünə gəlibdir. Baxımsızlıq. Dəyərli dostlar, rayonumuzun bəzi problemləri ilə bağlı cənab prezidentimizə şikayət ərizəsi yazarkən təzyiqlər göstərilir, qapımız döyülür, kimlərisə işdən çıxartmaqdan hədələyirlər, kimlərisə başqa bir şeylərdən hədələyirlər. Amma həqiqətdir, gəlsinlər indi nə ilə hədələyəcəklər. Konkret iş başında olan öz işini, öz saatini yerine getiren burada 4-5 tane meskisi var, kalan yolu. Növbətçi həkim yoxdur. Tovuz rayon mərkəzi xəstəxanasında həkim problemi var. Həkim yoxdur. Baxın, dəyərli dostlar. Bir saatdan artıqdır ki, bu xəstəmiz, qazimiz bu vəziyyətdədir. Hələ həkim gəlməyib. Hələ həkim gəlməyib, hələ həkim yoxdur. Bir saatdan artıqdır. Canlı yayımdadır. Bura Tovuz rayon mərkəzi xəstəxanası, baxımsızlıq. Sakitləşdi bu. Yox. Sağ olsun polislərimiz kömək edirlər. Qazilərimizə əlindən gələn dəstək göstərirlər. Allah köməklər olsun. Dəyərli dostlar, çox güman ki, burada canlı yayım etdiyimizə görə bizi də incidəcəklər. Amma bizim borcumuzdur, insanlıq borcumuzdur ki. İnsanlıq borcumuzdur. Kimdir bizi incidər? Ərziyə görə adımızı təxribatçı qoyub bu qapımızı döyərlər. Kim? Onu deyər mi? Gəlsin mənim üzümə desin, onu deyər. Gəlsin mənim üzümə desin, görürüm, hansı təxribatçı tövrət edən mən. Ne təxribatçı tövrə edirəm. Dostlar, canlı yayımımızı saxlamaq üçün canlı yayımımızı saxlamaq istəyirlər. Kimə lazımdır? Kim soruşur da? Kim soruşur da, əziz qardaşım? Niyə mən nə cinayət işi görürəm? Cinayət mi törədirəm, əziz?
verəcəm. Alo. Bəli. Aleyküm salam. Bəli, rəis. Sakitləşdirəm. Sağ ol, sağ ol. Nətərsən? Burada heç nə yoxdur. Burada vəziyyət çox gərgindir. Şəhət Mehman var, Yusuf Bayramlı, onun qardaşı. Sizin başınıza mən oynatacağım, imeni sən bunları çağırmağını görür. Eşdin mi? Eşdin mi? Sənin başına imeni mən oynatacağım, mənə qoblar saç dərsin. Bu mənim qardaşım bunlar. Tanıdım. Can sağlı, prosto. Yok aga, bunu biz belə ne? Belə, belə olmaz axı. Sadece şoför kendi mamur olmalı.